Mənim iştirak ərizələrini də verən olub sonradan, təqdim olacaq. Yəni verənlər olub, ondan daha yaxşı ətraflı Rəhman müəllim o haqda danışar. Yaxşı olardı ki, elə yeri gəlmişkən Rəhman müəllim o haqda biraz məlumat verən daha yaxşı olar. Fikrimi bildirirəm dəvətinizə görə İdman Azərbaycan telekanalına və oyunun hakim verilişinə. Həqiqətən də siz çox düzgün vurğuladınız. İndi bizim şəhərimizdə, ölkəmizdə futbola olan maraq artmaqdadır və təkcə söhbət peşəkar futboldan getmir, həvəskar turnirlərindən də həmin şeyi demək olar. Hətta mən hesab edirəm bu dəqiqə yeni bir trend yaranıb, bu həvəskar turnirlərin peyda olunması trendi və mən çox şadam ki, ilk böyük addımı edənlərdən də biri biz olmuşuq MFL Ligası kimi. Çünki MFL-ı əsas keçirməyə səbəbi, əsas məqsədimiz odur ki, hal-hazırda həvəskar səviyyəsində futbol oynayanları birləşdirməkdir. Həvəskarlar üçün peşəkar bir səviyyədə təşkil olunmuş liqanın keçirilməsidir. Ona görə o cümlədən də biz həmin bizim komandamıza, MFL-ın təşkilatçıları arasına, idarə edənləri arasına Anar müəllimi də dəvət eləmişik, siz vurğuladınız. Anar müəllimin mən hesab edirəm ki, rolu çox böyük olacaq, çünki bizim ən əsas problemlərdən biri də yəni yüksək səviyyəli hakimliyin, bəli, hakimliyin təmin edilməsidir və liqanın idarə olunmasıdır. Bu da ki, futbolu içindən bilən mütəxəssislərdən asılıdır və bizim hal-hazırda liqamızda belə əsas adamlardan biri də məhz Anar Salmanov olacaq. Anar müəllim bizdə həmin bu problemli məsələlərin, mübahisəli məsələlərin araşdırılması, koordinasiyası, idarə olunması ilə inşallah məşğul olan bir şəxs olacaq. Və biz artıq işə başlamışıq, siz özünüz də iştirak etmişdiniz, görmüşdünüz ki, püşkatma maraqlı, ajatajlı formatda keçmişdi və siz qeyd etdiyiniz kimi də artıq 50-dən çox komanda qoşulub və müraciətlər davam edir. Hələ davam edir. Biz hətta biz bilmirik nə edək bunlarla, çünki püşkatma da baş verib, bizim sözsüz ki, imkanımız var əlavə eləməyə komandaları. Yəqin ki, bundan sonra komanda artıq qəbul olunmayacaq. Amma bizim qərarımız belədir ki, yəqin ki, yox, qəbul edə bilməyəcək. Ona görə bizim bu yaxınlarda bir dənə də liqa formatında yox, play-off formatında, kubuk formatında bir turnirin planlaşdırılması var. Sırf korporativlər üçün bunu biz bu yaxınlarda elan da edəcəyik. Bu üzrə işə də başlayacaq. Planlar çoxdur. Mən bu barədə danışmışdım. Uşaqlar üçün də bizim layihəmiz var. MFL Junior, idman və biznes üçün forumların təşkil olunması planımızda var. Konferansların və s. və ilaxır. Hesab edirəm ki, vaxtı gələndə bu barədə yəni, biz bölüşəcək məlumatla. Məqsəd belədir ki, futbolu təbliğ edək, AFFA-ya kömək edək. Çünki bu idman, bu turnirdə bizə ən böyük dəstəyə göstərən AFFA-dır. Biz də çalışırıq öz növbəmizdə AFFA-ya bu futbolun təbliğində köməkçiliyə eləyək. Geri gəlmişkən, elə sizin sözünüzə qüvvət, elə bu püşatma haqqında bir kiçik sujetimiz var, ona da baxsaq yerinə düşər. Daha sonra artıq, belə deyək, mövzumuzla bağlı fikirlərimizi ortaya qoyacaq. Püşatma mərasimindən əvvəl turnir təşkilatçıları MFL-ın direktoru Rəhman Hacıyev və Ayaz Əhmədov çıxış edərək yeni mövsüm haqda ətraflı danışdılar. Rəhman Hacıyevin sözlərinə görə ikinci dəfə təşkil olunacaq yarış artıq futbol ictimaiyyəti arasında böyük marağa səbəb olub. Əbəs yerə deyil ki, 2017-2018-ci illər mövsümündə iştirakçı komandaların sayı 54-ə çatır. Bu isə baş mükafat uğrunda mübarizənin daha da gərginləşəcəyindən xəbər verir. Daha sonra AFFA-nın İctimai Futbol Təşkilatları İctimai Birliyinin prezidenti Elxan Tağızadə çıxış edərək bütün komandalara uğurlar arzuladı və püşkatma mərasiminə start verildi. Sonda məlum oldu ki, mübarizə hərəsində 27 kollektiv olaraq A və B qruplarında gedəcək. Ötən mövsümlə müqayisədə reqlamentdəki bəzi dəyişikliklər haqda isə elə turnir təşkilatçılarından eşitsə yaxşı olar. 54 dənə komanda ilə başlayırıq, plus 2 komanda wild card kimi saxlamışıq. O çempion, bir də vice çempion. Onlar qatılmaq istəsələr, onların yeri var. Biri A konferansa gedəcək, o birisi B konferansa. Hər liqadan 8 komanda playoff-a çıxır və playoff-da artıq 16 komanda mübarizə apararlar. Kuboka, doğru. Milli Futbol Ligasının direktoru Rəhman Hacıyevin sözlərinə görə qurum təkcə bununla da kifayətlənməyəcək. Belə ki, yaxın gələcəkdə MFL futbol həvəskarlarını daha başqa layihələrlə də sözün yaxşı mənasında təcrübələndirməyə davam edəcək.
Bu sezonda MFL yeni layihələr irəli sürəcək. Onlardan biri uşaqlar üçün olan layihə olacaq. MFL Junior layihəsini planlaşdırırıq. Ondan başqa bir neçə çox maraqlı bizim tədbirlərimiz olacaq futbolla bağlıdır hamısı. İnşallah yavaş-yavaş biz ictimaiyyətə bu barədə məlumat verəcəyik. Bir dənə sir açım, bu tədbirlərdən biri forum, biznes forum olacaq. Futbol və biznesin daha da bir-birinə yaxın olması üçün lazım olan bizcə bir tədbirdir və biz bunu biznes nümayəndələri və futbol ailəsinin nümayəndələri üçün təşkil edəcəyik. Bir daha xatırladaq ki, mükafat fondu 10 min manat olan futbol turniri oktyabrın 20-sində başlayacaq və aprel ayına qədər davam edəcək. Bundan başqa fərqlənən kollektivi futbolla bağlı maraqlı səyahət də gözləyir. Həqiqətən də maraqlı layihədir, maraqlı turnirdir. Elə başda təşkilatçılar olmaqla bütün iştirakçılara, bütün komandalara uğurlar arzulayırıq. Elə hakimlərə də eyni xoş sözləri belə deyək, uğurlar arzulayırıq.